Ne olmuştu? Kim seni görmüştü? Harada görmüştü? Ne? Işığı yandır, gel buraya. Ha, gel buraya. Gel yakına. Ne olmuş? Kim seni demişti Dora bulsan? Batıskın mektir. Ha, nece olmuştu? Evvelden danış. Kim hardan geldi? Nece geldi? Evvelden. Aha. Apazın classmate'in yasa friend'i geldi. Player DPE'de sonra bunch of boys and girls geldi. Dedi, so adorable I'm, so adorable I'm. So adorable sen. Sen deyirdiler. Aa, Batı dedi, hit how adorable'du. Adorable'du. Batı, niye beğendin mi sen? Adorable'du sen sister'ın. How adorable she are. O durable dövürse sen de dövürsen onda. O sana okşuyor. Dedi, gördün? Dedi. No, fake your brother. Fake elemi. Yes, alien. Alien. Elemir, elemir. Alien. Elemir, elemir. Thank you. Thank you. Burada her gün seher, böyle isti isti tereyi pişirirler. O bu tereyi de, tendir tereyi için böyle pişirirler. Orada biraz uzun tereyi var. Ha, demem oldu ki, belə yer Amerika'da çox red tapmaq olar. Bu günlərdə göyərtilər hamısı böyle təzə freshdir. Artan xanım doldurur bu göyərtini. Bir de göyərti verir. Artan xanım, stiliniz çox gözəldir. Çox gözəl stiliniz var. Buranın əti də datlıdır. Qobuşlara nisbətən. Hə? Buranın ətdə da, səbzi market. Dostlar, linki bıraxacağım aşağıda. Kartoşkanın güzelliğine bak. Böyle kartoşka yok diyeceğim. Bu günler pazar günüdür. Gelmişik 6. günde. Gelmişik Grove'a. Mənzara yaxşı alınmadı, neyse. Aşağıda görsədim. Bura möhtəşəm yerdir. Çok geçen yerdir. Ayten Xamın Amerika'da en, Los Angeles'ta en çok sevdiği yerlerden biri de bura. Buranın abi havası hakikaten de başkadır. Starbucks'a gideceğiz. Biraz gezişek. Bu ne hava da istedi. 30 derece olacak. He? Burası böyle açık moldu. Videolara bakanlar yakin bilir. Adı Grove'du. Adam da çok olsa hiç narahat edemir. O kadar sakitçiliydi. Böyle hamı sergiyle. Öz işindeydi. Maraqlı yerdi bir sözü. Ha. Train olsaydı rüya. Böyle qatar var, bazı train var burada. Bir başından Grove'un o başına gedir. Maraqlı təcrübədir. Hər dəfə gələndə minsələr də yenə də minmək istəyirlər. Yuxarı yaxşıdır ama yuxarıda istəyirdi deyən aşağıda oturdu. Bu arada turistlərimizdir. Gəliblər, Amerikanı kəşf edirlər. Çox gəzə bilmədik. Uşaqlar ucu acıdılar, gəldik burada çörək yeməyə. Buranın abu havası qəşəndir. Restorandan çox bura ləzzət eləyir. Yəni gözümün qabağında bişirilər, yeməklər də çox dadlıdır. Bura maraqlı fransız dükkanıdır. Çoxlu fransız mallarıdır burada. Burada çox böyük çeşid içkilər var. Düzdür, mən içmirəm, amma yenə hər nəsə həvəskərlər varsa. Burada böyük çeşitlər var. Çay, kofi cətmək üçün ayrıca bir bölmələr var. Biraz baha olur buradakı şeylər. Amma maraqlı. Maraqlı yer. Təzə kafe açılıb. Rovin içində. Hər yer belə ağır, sarıdır. Burada girdi bir dənə sərin çıxalı yoxluya. Hər yandan da olur burada. 60-ın fasonu elə şeyləri uşağın. Pastaya nasıl renkli yoksa? İçişlerimiz burada geçen kablaştırması da var. Ama güzel yerde herhalde. Secret message. Secret message. Ayla. Ya, bu bunlar işi cüzdü burada. Bak gelsinler. Böyle bunlarla oynasınlar. Eleme, eleme. Cəmata imkan vermirlər yeməyə. Gəlirlər o cəmat orada yığışıblar başlarına. Neyse, balaca. Əyri, əyri tut. Əyri tut, əlindən düşdəməsin. Aha. Aha.
Çiriblər bir dənə mağazına. Nədir bu anime? Oh my god. Hə. Hello. Hello. Yatmaq sonu yəqin. Yəqin samolyot uzan, yerə uzan. Ən yaxşısı. Başa salmıram dostlar. Son videoya baxanlar bilir ki, ev axtarıram. Evin yanındakı məktəb yaxşı deyil deyənə biz buradan köçmək məcburiyyətində qalırıq. Axır qərara gəldim ki, Bay Area San Francisco tərəfə baxım. Orada həm məktəblər yaxşıdır, həm oradakı hava mənim xoşuma gəlir. Aytən də razılaşdı ora getməyi. Buradakı o törlü biyabanlıqdan sağ deyir, ən azından gedək orada yaşayaq. Həm safe-dir, təhlükəsizdir. Həm də ki, Azərbaycanlılar da çoxdur orada, tanıdığım Azərbaycanlılar çoxdur, belə deyim sizə. Ona görə köçmək qərarına gəldik. 5-6-sı bilet almışam, gedirəm ora. Junior Olympics-dir bu günləri, uşaqlar. Yaşlıların olimpiyadası. Hə, olimpiyadası, idman olimpiyadası. Birinci performansları budur, oynamam. İl boyu anca bunu öcətlər uşaqlar, oynayın. Meryem'in sırasıdır. Meryem'in müəlliməsidir. Good job! Sağ ol Meryem, good job! Meryem oynar, sınıf yoldaşlarını oynayır. Давай, Мелей! Давай, Мелей, Мелей! Good job! Молодец! Мерьям хула-хуп сели. Ага. Мерьям! Sağ ol, İndi Mələyin sırasıdır, Mələy başlayır. Məliko! Rəqibləri bulardı, ələ yarısı ələ sinif yoldaşıdır. Davay, gör ələ. Axırda qalan udur da burada belədir. Bu nəsə bəş gedir, bu yaxşıdır. Bu çətin çıxar orada. Bunların olimpiyadasıdır uşaqlar. Yəni, burada cürbəcür oyundan keçirdilər uşaqlar üçün. Uca məktəbin sonudur ona görə. Ah, mələk çıxdı. Uşaqlarım olimpiyadadan sonra hədiyə almadılar. Bir dənə balaca belə bu boydana fıştılıq vermişdilər. Whistle vermişdilər. Hə, birinə, o birisinə də bir dənə belə chipo chups vermişdilər. Dedim, ata sizə hər zə $10 verəcək. Gəlin, targetdə nə istəyirsiniz alın. Bu səhifəni çevirəcəyəm, sən də oxuyacaqsan. Qoy görsünlər necə oxuyursan. That's my nice kid. Good job. No pictures. Silly things. Sen hardan bilsen bunları? I don't know. Make a silly sound. Sonra? Like. Bu bahçede okuyor ha. Yani bahçanın bu yine aktarıp. O bir hafta sonra bahçanı aktaracak. What? Bunu hiç ben de okuyabilmem. Burada like, çünkü... Bu part like... Ha, burada mix ediyorlar. Mix ediyorlar. Yeah, like o part literally so mixy up the...
Ne yazıyor burada? Sund. Ne? Sund. Bu bak bari yatıyor. Məktəbə tədrisə başlayanda 2 ay harasa gedə bilmədilər normal, 3 ay da deyim. Xəstələndilər, çox xəstələndilər. Müəlliməsi yazmış ki, bu yaxşı öyrənə bilmir, bunu göndərək elə bir ki, baxdığında aşağı bir dənəsi var, yadından çıxdı. So, burada nə var? Preschool, preschool. Burada yoxsa, nə var? Burada nə var? Bilmirəm, nə var burada? Ava. Sonra Aytən bununla məşğul oldu qəşəng, evdə. Özünü də götürmə qabiliyyəti yaxşıdır. Mən danışırım, burada danışırım, həmişə heç kimi dayanmış. Bu nə var? Maladəs. Burada harada? Atan qoyma danışsın, yaxşı qızım, özün danış, heç kimi fikir. Burada harada? Nə, nədir bu? Kaldı. Kaldı. Oh my god, aynən öyle. Bu nədir? Train. Bu, bir səfər. Hə? Targetdə uşaqlar, işçilər, bir də biz. Aynən işçilər, biz, başqa heç kim yox. Aha, iki nəfər görürəm orada. Evlər balaca deyib, istədiyimiz kimi ev tapa bilmirik, pulumuz satmır. Hey guys. Aa, dayan bir dəqiqə, açıqa baxım. Mələkdə da açıqı üçün ağlayan qız indi açıqısını çıxartmır. Nə deyiblər, qəşəng qalır, bu da öcə şey olub. Həvəslənirib, qazı yarıb, öcə çıxartmır. People ask gələcək bu cəklədə. Hə, haradan bilirsən? Demem, gəs eləyirəm. Hə, yaxşı, davay, dinə danış. Bu drink, cookie crumble milkadır, extra crumble ilə. Extra crumble ilə. Sən də hər şeyin ekstrasını xoş deyirsən. Ay, mələk. Uşağın qəribə xasiyyəti var. Eyni şeydir bu. Bu nədir, ha? Burada 18 dolar idi orada, öz tərəflərində 15 dolar idi. Targetdə, burada o saytlarında 15-dir, amma burada 18 qoyurdu. Şeydə də 11 dollardır. Mom, let's gamble today. Aa, işi yoxdur. Gedək change eləyək. Gedək change eləyək, so. Mən tell edəm kimsəyə. Okay, get. Okay. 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 She wanted to know what. Scam got out of it. Believe it or not. Believe it or not. Scam got out of it. Çok güzel bence. Oldu ya Meryem. So like opening dedim. And get tape diyemedim. Sonra empty the scam got out of it. Oy, əsəbləşdin ha? Yes, no, shocked oldum. Shocked oldum. Wait, I getdim, getdim dedim ama maladəsən, halaldın. Yeah, əsl Amerikanda kim böyük sənsən, xoşum gəlir. So, hard idea, gəlsə, hard idea. Mən bilirəm, hard idea. Bu günləri səs yazıram, birinci dəfə də səs yazıram, belə əvvəllər heç nə eləməmişdim, müştəri bunu göndərib və istəyir ki, səs də olsun. Yazmışam burada bir iki tən səhvlər var. Mələk xanım gəldi, o səhvləri düzətdi. Çox qısa səhvlərdir, amma mən özümdən sudur əlavələr artırıram. Bu məndə disleksi olduğuna görə və burada da görürüm onu ki, o xırda E, A, E, Z belə artırmışam, S artırmışam özümdə. Okey, bu tekstin də deyəcəyəm, mələklə bir yerdə mələklə səhvləri düzəldəcək. As a creator, we always take notes. In reality, our desk is always messy when we're working on the project. Düzgə edir belə? When you're working on a project. Deyə bilmirəm, de yadımdan çıxır o şeyləri. Okey, yazıram. Birinci getdik. Bu da əslində mən təzdən yazıram bu şey. Çünki axşamki voice-un, yeniki voice-un fərqlidir. Okey. As a creator, we always take notes. In reality, our desk is always messy when we're working on a project. I consistently take notes because I have a dyslexia. Yox, onu demək istəmirəm, o yaxşıdır. When I started using Remarkable 2, it's changed everything. Firstly, it feels like I am writing on the paper. Nədir?
On paper. On dedim, the paper. Diyeceğim. On the paper diyeceğim. Ayda. Özümden artırmalar olmasın da. First, it feels like I am writing on the paper. Ayda. Tezden diyeceğim bunu. Plus, you don't have to worry about the battery because one charge is enough for 2 weeks depending on how often you use the tablet. Burada 10 diyene dayanırım, ona hoşum gelmiyor. Breath, out of breath. Ha, o da. Yeah, it's okay. Ne diyorsun sen? Dayan, fişimi yendirmiyor. Hayır, şey diyorum sizden. I don't have to use paper notes or notebooks anymore because I have found my new favorite notebooks. Ay lan sesini kessin de ne ola? Her danışını bir pik gelir oradan. It feels like writing on paper. It's so clean and unique. It's so unique and special. Ya bu sesi dinleyeceğim şimdi yakışırdı. I don't have to use paper notes or notebooks anymore because I have found my new favorite notebooks. Remarkable too. Kızlattı yoksa yok. Ha? Desk kızlattı yoksa desk değil. Orada ben bir şey diyorum. Ben aksentim vardı. Şimdi ben... Sözü sert diyorsun ama aksent değil. Desk diyorum değil mi? Desk indi diyorsun ama orada desk diyorsun. Desk diyorum. O da lençan lehtesine demiş. Ben de yakın. Şu hazır beyaları seçtiğimiz sese indi kulağı sürüyorum. Hani hazır? As a creator, we always take notes. In reality, our desk is always messy when we're working on a project. So, videonun tamamını DeproVision sayfasında, Instagram sayfasında bakabilirsiniz. Da kızlarla çıkandım da, sunkan biri orada, biri orada. Bu da götürüp sunkasını. Ay kız sunku mu diyorsun sen? Bu da götürüp doldurup her şeyi. Hazırsınız? Evet. Devam edelim. Benzinin kıymeti düşüp, ahırçı. Neçə müddətdən sonra gözə mən 91 vururam. Buna bunlar buradan 98, 89, 87 vuranda maşın gedmir, 300-də zəifləyir. Ən normalı 91 gedir. Gedir çünki məndə 2 motordur. Nəyinizsiz qızlar? Bunlar gedirlər molda gəzməyə. Molda təzə yemək yeri açılıb. Mən də gedirəm kinoya. Mənim xanım, Məriyyəm xanım şey açan kimi, kameranı açan kimi yüzünüzü alıp çevirdi. Tontici, bir antaya bak. Nəzə yemək yeri açılıb burada. Oo, nə qədər adam var burada. Biz o ayınlara gələndə heç kim yox idi. Bu günlər altı bazardı. Zamanı tamısı söylədi. Bu tərəfi təzə açıblar. Yuxarıda EMC-dir. Mənim kino 15 dəqiqəyə başlayacaq. Mən getdim kinoya. Uşaqlar da yer tapsalar yəqin burada dincələrlər. Sonra da alış-veriş edəcəklər. Burada da sırada adam çox. Yavaş-yavaş yer yığış eləməyə başlayırıq. Bu günün ayıncı 31-idir. Mayın axırıncı günüdür. Ya 30-dür deyəsən. Hə, 30-dür. Bu karapukaları hamısı. İçində yol kadı, bunlar bizə lazım olan karapukaları saxlayırdı, nəsək göndərəndə bunlardan işlədirir, hamısı atılacaq. Bu mənim yerimdir, yığışdırmışam, yavaş-yavaş karapukaları yığıram, hər şey öz yerinə yığıram. Büyük dən şeylər var, onlarda hamısını baxacaq, tarixi nə olacaq. Köhnələri atacaq, eləyəcəm, bunlar hamısı atılacaq. Buradakı şeylər çox hələ saxlamışıq, bütün karapukaları, bu televizorların karapukalarını saxlamışıq, köçəndə rahat olur bunların köçmək. Size burada bir iki tane de başka karapkalar var. Onları açıp yer bakmak lazımdır. So, esas bunlardı. Bu taraf iş karapkalarıdır. Köçmək karapkalarıdır. Bəzi arada işlenen şeylerimizin karapkalarıdır. Bu taraf tamamıyla benim iş yerim idi. İndi bu kadar şey, hala bir bu kadarsından da çok içeride yığmışam varı. Da burayı yığabilmirim toz olsun. İndi köçəndə elə bir yer köçməli, üçü gələr bunları da yerləşdirək. Hala, mən də indi bu saat bunları yığdım, tarımı çəkirdim ki, bu da mənim beşlərim. Bir dənə bu iki karapka boşdur burada. Bu iki karapka. Bura kimi mənimdir. Bu buradan, bura kimi.
Aşağılar mənimdir. Hələ bir dənə deyirsən, sənsən sevinən. Canım mənimdir, canım mənim. Aytan xanım ucu bayanları sökür dağıdır. Allah, yavaş-yavaş bayanları da yarışdırır. Bir dənə sən sevinir. Sən də bayanları sökür dağıdırsın. Sən böyle niyə eləyirsən bizim evə şey? Lolan yerin neyəcək? Lola gəl, balaca keycalaya. Deməli, bu divarı rəngləməyə başlayacağım zəmində. Hər şey bura kim gəlməyəcəm, yarıya kim gələcəm belə. Çünki burada bəzi işlər var, onları hələ eləmək lazımdır. Bunlar ancaq tam axırda rəngləyəcəm. Çünki bunları rəngləməsəm, evyəsi bizdən qoyduğumuz 3200 depozitdən kəsəcək. Maksimum az kəsmək üçün biz gərək nələri özümüz eləmişiksə təzdən yerinə qaytaraq evi öz köhnə halında verək. Gəlmişəm Home Depot-ya rəng almağa, evin necə başladım axı rəngləməyə. Onun biraz rənglər çatmır sabaya, onu eləyəcəm. Burada belə hazır evlər satılırlar. Gedim rəngi alım, sabah uşaqların otaqlarını rəngləyəcəm. Bugün öz otaqımızı rənglədik. Bizim gözəl Home Depot 1001 xırdavat. Amerikanski 1001 xırdavatdır bura. Okey, rəng götürdüm, rənglərin qiymətini sizə görsədim burada. Bu rənglərin bir bələnçənin qiymətidir. Mən bundan götürdüm, 19 dollara. Çox pul xərcləmək istəmirəm, bu sadə limitdədir onun üstündə hər şey. Bir onu boş-boşuna 28 dollar verməyəm, 10 dollar seyib. Mən də burada başqa şeylər də alacağım indi. Deməli, bunu aldım. Xalçıda ləkələr var, Lola'nın, Pupunun ləkələri falan, nə bilim, uşaqların, Marken'in ləkələri falan aparır, spreydir. Tinləri bununla eləyəcəm, çünki o evdə bir dənə var, yaxşıdır. Xalça təmizləmək üçün başqa görək nə var burada. Xalça təmizləmək maşınım var, amma içini suyu qutarıb, onu da baxmalıyam burada. Dedilər buradadır, indi gələk burada baxam. Xalça təmizləmək üçün şampun. Maşın üçün tökəcəm, təmizləyəcək. Alanda onsuz da təmizləyir idi, qeyd eləmişdim. Evi götürəndə orada list verirlər sənə, o listdə qeyd eləsən ki, nə var, nə yox, hara təmizdir, hara təmizdir. Bu evi təmizləməmişdir, özləri girib belə yaxalanmışdılar bələncinə, xəssizlikdən. Evəsində biraz xəssizliyi var elə bir. Biz də yazdığı ki, bu təmizdir, xalçı təmizdir, falan təmizdir, o təmizdir, bu təmizdir. Hamısını eləmişik. Ev necə var elənsində, biraz uşaqlar otağı pis gündədir, dağıdıb töküblər bələni. Onca oranın divarını rəngləyirəm, xalçasını təzdən gələk təmizləyəm. Bu qədər batıq döyüldü, yəni təmiz döyüldü, amma bu qədər çirk də döyüldü. Deməli, girdim Amazonda reviewlarına baxdım, dedilər, bu çox təriflədilər, 15 dollardır bu. Karapkalardan da almalıyam. Karapkalardan ərəsindən 3-3-4-4 götürdüm. Bir dənə bu rulonu götürürəm, elə bil, bağlıysan bir şeylər götürəndə. İndi bilmirəm, bu lazım olmaz, hələ ki lazım olana görsən də baladasını görə bilmədim. Baladasını görsəydim, baladasını alacaqdım. Belə də şeyləri tutmaq üçün, Türkün məsələ, belə bir şey satırlar burada, şpaklovkada hazır, 6 dolları. Belə mənə skos lazım idi, patologla divarı ayırmaq üçün rəngləri dəyişik fərqlənir. Bunu da 14 dollara verirlər, ürün tapmadım. Bunu tapdım, 15 dollara, o birisi 17 dollar idi. Bunu da bu firmanın var, 4 dollara. Alacaqlarımı aldım, hər şey hazır. Məncə bu bizə lazım olacaq, çünki divanı, kreslanı falan bundan bükməliyəm ki, şey olmasın, həndə şqafların ağzını falan bundan bükəcəm ki, yolda falan açılmasın. Onca məncə lazım olacaq bu bizə. İşte bunları götürdüm, məncə təxmini bir 150-200 arası bir şey çıxacaq, görək. Deməli, hələ ki anca bunlar da 150 dolar elədi. Ən bahası hələ buydu burada, bir də rənglər, qaldı karapkalar. 233 dollar, təxmin eləmişdim oradan burada çıxacaq. 233 dollar. Uşaqların otağını başlayıram rəngləməyə, təmizləməyə daha doğrusu, pis günlədir orada Lolan yeri idi. Bütün tüküzə də hamısı şqafın dağındı. Sağ olsun uşaqlar, buranın qəşəng. Pis günü qoyublar.
O böyle su dağıdıblar bu yanları. Bütün ləkələr çeyliyiblər hər yeri. Karandaş, marandaş. Bu divar. Şimdi başladım, her şeyi hazır eləmişəm. Yuxarıları rəngləməyəcəm, çünkü fərq bilinəcək. Anca divarları görürsünüzdür. Qapqaradır. Burada əvvəl uşaqlar yatırdılar. Kravatları balacaydı. Ayaqları dəyirdi bura. Sonra mələk başladı burada dərs eləməyə. O da biraz da yuxarıları apardı. Hamısı ayaq izlərdi. Bu buradaydı. Dəyişmiş indi yavaş yavaş köçürük. Bunu da qoymuşuz satdığa. Sata bilsək satacaq, sata bilməsək aparacaq. Belə bəzən daşımaq, bəzən bir şeyləri daşımaqdan sonra təhsil almaq da sərf edir Amerikada. Ona görə çox vaxtı görürsünüz. Zamanı gidəndə satır hər şeyin gedir. Usta necə gedir? O qovad işləyirdi. O evyəsi gəlirdi, beyir idi. Stoplar qaladı, yoxsa gedir? Yani yok, onlar şeydi, onları sürtəcəyəm. Gidin. Bu yer, bu axırda cəhər. Bəzən isə axırda cəhər. İndi onlara salam deyirsən. İndi onlara salam deyirsən. Lola da burada bizi tək qoymur. Lola, ne desən? Bu cür evdən ne də köçürük? Bir anda rənglədim, qurudu, yarıya kimi gözü rənglənmişəm. İndi bunu da yarıya kimi rəngləyirik, sonra mələyə aparırıq. Diş həkimindən sonra gəlib ardını rəngləyəcək. Deməli, axırıncı update-ləri verirəm. Buradakı ləkələri bir-bir təmizləmişəm. Hələ qalıb, hələ bunları təmizləyəcəm. Bu biz gələndən var idi bu heç. Hey yo. Bunların hamısını kim eləyib? Kim eləyib? Kim eləyib bunların hamısını? Oooo, gülür. Kim eləyib bunların hamısını? Hə? Hə? Hə, yaxşı, elə. Tərpənən dişin görsətmək istəyir. Which one? Bu nələr, bu nələr. Gedib vurur dəlinə. Hə, əla, gördüm. Səhə, bu obsə. Səhə, hazır. Hə, yaxşı da. Vəcdi video çəkində sən gəlsin, soxsan. Dəli deyə qız. Səhə, divar qəşən ağırdı. Of. Bu əzərlər nə var? Yavaş, söv, düş, sən dön, düş. Deməli, 3 gün davam edən bu yer yığış məsələsi gəlib axırda belə bir yerdə dirənib qalıb. Məryəm orada oynayır. Biz ucə gücümüz yoxdur yer yığış eləməyə, elə yarımcıq nə var hamısı saxlamışıq. Karabqaları yığdıq, bunları açdıq, töçdüq. Buranın yarısı rəyləmişəm, yarısı qalıb. Bir dənə qutara biləcəyimiz otaq bizim spalin oldu, bir də ki uşaqların otaqı hələ ki odur. Dürənlər də belə ağrı tutub. Belə ağrı tutub mənə. Belə bir masajı qoymuşum. İsti masajdan masaj edirəm. Dərmə atmışım. İndi gəyib biraz ayaqla gəzmək istəyir ki. Biraz bəlkə kömək elədi. İş görə bilməyəcəm onsuz da. Çox pis ağrıyır beni. Nəsə, dürənlər yəqin çox hərəkət eləmişim ondan da. Aytən xanım, hazırsan? Saat 10'dur Ayten xanımdan çaylarımızı almış. Ayten xanım, çak çak. Gelmişik avrallanmaya. O kadar iyi iş güz. Biz gelmişik molu açmağa. Tez gelmişdik yarım saat. 9'un yarısı. 10'da açılır, biz de 10'un yarısı gelmişdik. Ciddi de önce kofi aldı. Şimdi düşüb avrallanacağız burada. Siz de görəcəksiniz o avara momentleri. Target bağlıdır. Her her yer bağlıdır. Gəzək də bizdə. Nasıl gəzməyə gəlmişdi? Hələ ki, bağlıdırlar. Amma adam var. Adı günlərdə Aytən demişdən burada olmasa da adam az olur. İndi vəbşəm heç kimi tapmaq olmur. Hazırlıq gedir, açılışı hazırlıq. Bura molun təzə açılan yeridir. O günlərə gəlmişdi, burada adam çox idi. Altı bazar idi ona görə. Bu günlər adam yoxdur.
İkinci mərtəbəsi kino teatrı. Aytan xanımla belə qarşılıqlı oturmuşuq. Çayımızı içirik. Təbiidir görürsən ağaclar yoxsa suyunudur. Bunlar bunlara bax. Yo, bunlar təbii ağaclardır ama sen. Aa, təbii deyib bunlar. Sındırdı mı? O vaxtı bizdə belə ağaclar çox idi. Sındıran kimi belə mama deyinirdi bizdən. Biz də bir altına böyle skot sürdü ya da böyle tahta koydu nazi spitska yapıştırıyordu ki böyle ağac böyle kalmaz ortasında şehir yerine. Sonradan bilirdi solurdu emin yeri sıkatlanırdı. Bakın han buyurun danışın ne bakmışsınız burada? Bugün bir tane şalvar gördüm. Prostil o çürüt çok uydu. Ha? Dedim, şalvan giymeti ne istiyordun? Bu 30 dolar. 30 dolar. H&M burada ucuzdu orada diyorsan daha ucuz. H&M burada ucuz sayılır. Yani şeye bakanda ucuzdu. Obusu neydi? Zara'ya bakanda bura ucuzdu. Ama keyfiyetleri de pis durdu yani. Yaxşıdır. Sen xamın da kapı gelip baksın görsün köyüne tabilir yoksa yok. Kıymeti nedir bunun? Ha. 50 dolar. 50 dolar. Baha değil. Yüzümü çevirdim o tarafımı. Burada bazı şeyler abartı kıymetlerden baha verirler kapıda. Ama bunların bir tane şeyleri keyfiyetleri o bir şeyden biraz yaxşı olurdu. Yani bir şey aldın yürüyeceğin yani hiç ne olmadı. Ağzı burnu eğilmir. Çok devamlıdır. Neyse gidelim. Gelmişik indi de Mələyin həkiminə. Mələk özünü ne de hiss edirsən? Çok gel. Sen sefer biraz incitmişdi deyəsən. Şimdi bak edelim. Yes, ha. İncitmişdi. Ha. Axırın, bir de axırın cidden üstüde böyle görürsün. Nəmin var kamerada. İndi nauşdikini götürüb ki, ağzının içinde o dırr eləyəndə eşitməsin onu. Cəlikdəsi para bir tərəcək. Niye? Para nə? Fərs tərəcək. Meryem buradadır. Yuxarı TV'si var. Baxır. Mələydi o tərəfdə. İş gedir mələydi. Həkimdən çıxıb ağlamayan qız, good job. Özüm belə sakit aparırdı. Doktor da ən tez uşaq dişini düzəltdiyim vaxt o qədər idi. Necə dedi? Ən tez sənin dişi düzəldi. Bu doktor var ki, dedim istəyirdim last time olsun, amma orada da the only Friday isə bu doktor. İndi bu doktor idi. Okay. Məryəm də doktoru bu olacaq. Good job. Ağlamadı, tez də qıtardı. Həkimdən çıxdı, yeni gəlmişim marketə. Mələyə söz verdim, Starbucks eləyəcəm, alacağım sənsə. İyi, gəlmiş Starbucks alırız. Buradan da bir iki bazarlıq əmək. Bu marketlərə axırıncı günlərimiz üstə gəlirik. Buradan ki, səndən sonra bu yanlara da gəlməyəcək. Neçə ildir mən bura gəlirəm? Bir dördüncü ildir bu tərəflərdə yaşayırıq. Bir yol geçmişdik bura. Tam örgəçdiyimiz momentdə köçürük. Elə bir adam öz evindən köçür, elə qəribə hisslər götürür adam. Hazır? Deməli bu şkafı satırıq. 130 dolara. Kimsəni gəlib götürməlidir. Bunu aparmaq çox istəyirdi, amma çox böyüdü, yer olmayacaq bunu. Maksimum balaca maşını tutmaq istəyirəm ona görə. Maksimum böyük şkafdır. Kravat da falan bunlardan. Bunları satmak istiyor ki yer az tutsun. Vaxt geldi, vaxt geldi. Həyat təmizləməyi. Bu ağacı daha kəsmişdi. Ama öyle tez çıxdılar. Burada koydum çölə. İndi yəqin kimsə gəl götürəcək. Bunlar da çox köhnəlmişdi. Əmrə gəlmirdi onun görə. Təmizlədim. Yenə də bunlar nəyləsə yazıblar suyla gedmir. Təmizləndi, həyat təmizləndi. Gedim içəri. Deməli, məsələ nədir? Biz mələyə gəlmişik, 5-ci sinif qurtarmaqla bağlı. Nədir onun adı? Graduation. Yox, hazır məzuniyyət günü üçün paltar baxmağa. Bu da əl qatıb özünə ki, buna da bir şey alaq. İndi biz nə danışırıq, danışaq? Bu heç kimə fikir vermir. Heç nə işitmir. Bu danışır, gedir, gətir, buna baxaq, ona baxaq. Supposed to be, siz ona bir dənə baxan bunun.
Başka ne seçmedin? Al da geçendi. Ben onun başında top. Onun da top. Kimi de kızık var ya. Meryem. Ay Meryem. O Mert'e haberi ben göster. Azarından beri biliyor musun? Yes, bak bu oyundan geçen gece, düzdür. Ooo, bak. Benim en sevdiğim renklerden biriydi. Bak, görürsen saatim de o renklerdi. Çöynağım da o renklerdi. $9 ona verebilmem. Çok pahalı. Meryem, bu so expensive'di. Bunu bir de alabilmem. Bu. Ne, o bir öğrenme saati en güzel. Webcam geldi. Bu kadar. Bu büyük değil Melek. Ay Melek. Üstteki büyük değil. Ay kız uşağına baktı. Ay kız bir dakika dayan. Daha bir dakika dayan. Bir dakika dayan. Badı için gelmiş. Bir de onu kutara. Canım değil mi? Benim canım. Ha Meryem, indi sen danış, buyur. Sen ne istiyorsan try eləməyi? Skirt nə varsa da. Skirt yaxşıdır. Try on. Try on. Təzə kafe atılır, Robin içində. Hər yer belə altı sarıdır. Bir də girdi bir dənə sərin içi alır buraya. Atmışsın fason, elə şeyləri uşağın pastayın az rensi yoxdursa. Bax, ən qəşən budur. Biraz balacadır, amma biraz da böyünə baxa bilərsən. Gəl baxaq, gəl. A, bu nə qəşən qız oldu. Bir dən fırran. Süper, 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 süper. Bu da çox qəşən oldu, ay Məryəm, bu da çox qəşən oldu. Allah. Bu da geçen kaldı, öbürsü de geçen kaldı. Her ikisi geçendi. Bu daha casual da, bunu her yere giyinebilirsin. Ha? Yaxşı. Ne oldu, ne karar verdik? Gidip bakırız, olmasa onu götürürük. Harası 2 haftadır bu maşını sürürüm. Maşının yadızdadırsa bir 5 ay bundan kabuk ezilmişti. İndi önce düzeldi bilər. Burada sağ olsunlar. Ulaç həmişə iş görürdüm, videolar falan çəkirdim. Kömək elədilər, maşını düzəltdim. Kömək elədilər, niyə deyirəm? Çünki bir iki başqa şeylər də var idi. Onlar önce sonra danışaram. Kömək elədilər, indi maşını dəyişim. Bilmirəm, bu maşını necə bəyənirsiniz dostlar. İndiyə də sürəl, yenə də başladın sən falan filan. Heç nəyə bəyənmirsən. Hə, çox şey bəyənmirəm. Düzdür, razıyam sizdə. Mən də razıyam. Məndə o problem var. Amma həqiqətən bu maşını kim yaxşı deyirsə, bilmirəm, yəqin başqa maşın sürməyib, ancaq bunu sürüb, ona görə deyir, yaxşıdır. Bu maşının yaxşı tərəfləri yoxdur, ölçüsündən başqa. Ölçüsü süperdir. Yolda özün yaxşı apıra bilmir, rolu belə çox qəribə maşındır. Belə hiss edir, maşın sürəndə hiss edə bilmirəm ki, mən maşında özümü şey hiss edirəm, nədir onun adı? Təhlükəsiz hiss edirəm, onu mən hiss edə bilmirəm maşında. Maşını sürəndə elə bilirəm ki, bu saat maşının rolu əlimdən çıxı da gedəcək, başqa yerə girəcəyəm. O qədər qorxurdum mən bu maşını sürə-sürə. Nəsə, gedim bu maşını qaytarım. Maşının günlüyünü götürmüşdüm $42, plus tax $47. İnşuransın hesabına, insuransın endirimi var idi ona görə. Necə olur, məsələn, uşaqlar, mən sizə qısa deyim. Maşın əzildi, insuransa zəng vurursan, deyirsən ki, maşınım əzildi, günah səndə döyürsə, o birisində isə sənin insuransın, onların insuransına əlaqə saxlayır və sənin şirkətin onların əlaqə saxladıqdan sonra case açılır və bu case-də
bütün informasiyalar verilir. Və 30-san gözləyirsən. Ola sənin keysə baxırlar, maşın əzilmiş şəkillərin götürürlər və sənə bir qiymət deyirlər ki, sənin maşının təxmini neçəyə başa gələcək və o qiymətin bir qismini sənə verirlər. Məsələn, məndə necə oldu? Məndə dedi ki, sənin maşının biz maşını dəyərləndiririk 1225 dollara. Amma apararsan maşını düzəltdirməyə, orada nə qiymət desələr, onlar bizlə əlaqə saxlayacaqlar və biz çeki onlara göndərəcək. Dedim, okey. Əvvəllər anda belə deyirdi. Əvvəllər çeki sənə göndərirdilər bütöv. Məsələn, deyirdilər 5000-dir bunun xərci, 5000 sənə göndərirdilər, sən harada istəyən düzəltdirirsən. İndi dəyişir, indi bir qismini sənə verirlər və qalan qismi nədirsə, onu bax, belə body shoplar özləri həll eləyir sığortanın aralarında. Maşını qaytarmamışdan əvvəl full bak eləməlisən, qaytarmalısan və çalışın, çəki də şəklini çəkin, özdə saxlayın və əmin olun ki, onlar da ki, onlar qəbul edilər çəkir. Çünki mənim başıma bir dəfə gəlib, full doldurub vermişdim, vlogda da onu çəkmişdim, səhvələnirsin, Las Vegas'da. Məndən iki qat bunu çıxmışlar ki, boş bak göndərmişsən, yəni full eləməmişsən maşını. Maşını təhvil verdim, indi gözləyirəm, Uber gəlsin. Burada elə bir çox yerdə artıq Amerikada işarələr qoyurlar, yəni Uber Lyft buradan sənə pick-up eləyəcək, gələcək bura, buradan artıq özləri bilirlər ki, kim Uber sifariş elədirsə bu ərazidə, onu buradan götürəcək. Burada həm bu ərazinin ən böyük Toyota Lexus servisidir bura. El Monto ərazisidir bura. Bizim qaldığımız ərazidən haradasa bir 40 dəqiqə uzaqlıqdadır. Propka ilə bir saata gəlsən. Maşını götürdüm. Elə sevinirəm. Öz maşımı sürəndi. Axır götürdüm maşını. Hava biraz yağışdı. Yollar da yaxşı deyil. İndi bu saat biraz propka var. 46 dəqiqə evə çıxacağım. Yenə də yaxşıdır. Dirəm problemin biri qutara biri başlayır. Maşını yatırdım ustadan. Açıram ağzını görürəm aşağısında su var. Nə əlaqəsi var dirəm ki, bunun bumperini dəyişiblərdi. Təmizlədim elədim, gətirdim evə. Baxıram görürəm içərilərdə də biraz su var. Sonra yadıma düşdü ki, mənim yazıladım maşının şüşəsi sınmışdı. Onu dəyişdirmişdim. Dedim ondandır da yəqin ki. İndi zəng vurdum həmin ustaya, sağ olsun, o da tanışımızdır. İndi gedirəm onun yanında, real problem yoxdur, gətir baxaq, görək nədir, haradan su gəlirsə onu tapacaq, lazım olsa şükəndə dəyişəcək. Düzdür, belə bir hadisən olmağını heç istəməzdim. Amma indi maraqlıdır, çoxdandır maşını belə şükəsini dəyişəndən çöldə qalmayıb maşın, maşın həmçə qarajda qalıb. Yağışda sürmüşəm, gəlmişəm. Yəni, çox su yoxdur. Su biraz idi, çox az idi. Bilinir ki, təzə-təzə başlayıb nəsə yığılmağa. Yəqin çöldə neçə gün qalıb suyun altında üzərəndən sonra. Onda belə yığılıb. Sürə-sürə bu olan bir şey dövrüdü. Okey, indi su tökürük. Su tökətisə baxacaq ki, haradan su axır içərdən. Let me know when you're ready. From the top? This one, okey. İçəridən tapa biləcək ki, su haradan axır. Bunu da açmışam, su buradaydı. Baxacaq indi. Okey, tapdıq, buradan axır. Buradan axır, amma o tərəfə bilmirəm. Nəyəsə, tapdığı yerin, deməli, burada bir bağlaca şey tutmamışdı. Clay, oradan gəlirdi. Abi, nəzə sevinirəm, dəyişir. Problemi həll elədi. Qoyun. İndi için zaten qurudurlar, təmizdirlər, ondan sonra da düzəldəcəklər.
Hele sabah da ben gidiyorum San Francisco'ya evlere bakmaya. Oradan önce gezdiğim bütün evleri seçeceğim, paylaşacağım kıymetleriyle, şartlarıyla. Bence bundan sonraki video daha meraklı olacak. Sence? Ne? Bence de sağ olun. Gelen videoda görüşmek üzere. Sen ne paltar alacaksın?